Salam dostlar, xoş gördük hər birinizi. Facebookda Asbaxçı səhifəsini izləyən, mənim profilimi izləyən və yaxud da Instagramda məni izləyən şəxslər bilirlər ki, bu video nə haqqında olacaq. Bilməyənlər üçün isə məlumat verim ki, aprel ayının 19-u Don Marleone filminin premyerası baş tutdu və premyerada mən film haqqında mənim fikirlər səsləndirdim, 8 ulduzla filmi qiymətləndirdim. O videonu paylaşdıqdan sonra bəzi dostlarım mənə bildirdilər ki, bu film 8 ulduza layiq deyil və 8 ulduzdan daha artıq bir qiymətə layiqdir. Ona görə də mən qərar aldım ki, bu filmi yenidən izləyim. Kinoteatra getdim, bilet aldım. Yəni, sübut olaraq göstərim. Və ondan sonra təkrar bir təhlil hazırlamaq qərarına gəldim. Bu təhlil yenə də Don Marleone filmi haqqında olacaq. Mənə belə gəlir ki, bu dəfəki video və fikirlərim başqalarından fərqlənəcək. Premyerada izlədiyim filmdən, sonradan kinoteatrda izlədiyim film arasında əsas fərq nədən ibarət idi? Məncə, əsas fərq rəng korreksiyasındaydı. YouTube kanalımda baxsaz, keçən dəfəki videoya, görəcəksiniz ki, mən orada filmin rəng korreksiyasını bəyənmədiyimi demişdim. Həqiqətən də, premyerada izlədiyim filmdə trailerdə gördüyüm rəng korreksiyası yox idi. Bu, tamamilə başqa cür rənglər idi. Premyerada filmi IMAX salonunda izləmişdim, üçüncü sırada, üçüncüdə bir tərəfdə oturmuşdum. Bilmirəm, ona görə idimi, bu böyük ekran olduğuna görə gərək arxada, mərkəzdə bir yerdə oturasın. Sanki yaxşı görəsən, bununla bağlı idi. Yoxsa premyeradan sonra filmin yaradıcıları yenidən filmin korreksiyasına əl gəzdirmişdilər. Bununla bağlı bilmirəm, bu barədə məlumatım yoxdur. Amma kinoteatrda mən filmi təkrar izlədikdən sonra rəng korreksiyasını bəyəndim. Burada artıq daha çox 99-90% deyərdim ki, treylerdə gördüyüm rəng korreksiyasına yaxın bir rənglər idi. Keçən dəfəki videoda qeyd etmədiyim bəzi məqamları da qeyd etmək istəyirəm. Bu da aktyorlarla bağlıdır. Xüsusilə mən burada Novfəl Şahlar oğlunun, Vadimin, orada Vadim özü demişkən, yekə və dobru bir obraz var. Onun rolunu bəyəndim. Musal Hacıqədirin rolunu onu Ded obrazını oynayır, çox bəyəndim. Bəhram Bağırzadə, sonda siz onu görəcəksiniz. Onun obrazı da əlbəttə ki, möhtəşəm idi. Bu, şərəfsiz qatildir. Həbs edin bu tərbiyəsizi! Həbs edin! Bundan əlavə kimin obrazını bəyəndim? Adını tapın indi. Mahir Dərvişin obrazı əla idi, yerində və o obraza uyğun bir aktyor seçmişdilər. Zarina Qurbanova, Ağzər Aydəmir, Sayın Fərhad, Tural Şirməmmədov, xüsusilə Tural Şirməmmədovla Sayın Fərhadın döyüş səhnələri əla idi və kinoteatrda izləyən vaxt insanların reaksiyasına əsasən verdiyim bir qərar var ki, filmdə ən çox yadda qalan və insanları gülüşünə və marağına səbəb olan Novfəl Şahlaroğlu və Əlibəy Məmmədlinin obrazıdır. Xüsusilə Əlibəy Məmmədlinin obrazını bəyəndim, orada söhbət xırdalayan şəxs obrazıdır. Don Corleone filmi Azərbaycan versiyası çəkilsə, orada elə Corleone obrazını Əlibəy Məmmədli oynasa əl olur. Xan Marleone rolunu canlandıran Rüstəm Cəbrayılova gəldikdə isə elə yaxşı ki, onu seçiblər bu obraza. Çünki adam Best Model of the World-dür və belə deyək də yaraşıqdır. Əsl, yəni bu obraz üçün, bu rol üçün yarayan bir sima olub, onu düzgün seçiblər. Natavan Əfəndiyevə də mən dediyim kimi Azərbaycanın Angelina Jolie-si obrazındadır orada. Bu iki şəxs də öz obrazı üçün çox gözəl bir seçim olub. Mənim şəxsi fikrimə görə bu filmdə hətta masovkaya seçilən aktyorlar da kifayət qədər uğurlu alınıb və bu filmin əsas müsbət tərəflərindən biri də sayıla bilər. Bu filmin premyerasına 3 bilet uduşu keçirdik və həmin vaxt mən sual vermişdim ki, siz də film nəyə görə Don Marleone adlanır? Bəzi ehtimallar ki, verirdi izləyicilər ki, bu film kopyadır, Don Corleone obrazı falan bu tip şeyləri kopyalayıblar. Azərbaycanda onun təkrarını çəkiblər. Xeyr, bu tamamilə belə deyil. Marleone soyadı nəyə görə yaranıb? Bununla bağlı məlumat verilir. Lakin mən bunu açıqlamayacağam. Siz filmi izləsəz, özünüz bunu başa düşəcəksiniz. Mən kinoteatrda filmi izləyəndə nəyin şahidi oldum? Bu metro məsələsi ki var. Zarina Qurbanov metroya daxil olur. Metrodan çıxandan sonra belə bir məkanda çıxır ki, insanlar sual verirdilər ki, kinoteatrda səsli formada o nə cür bura gəlib çıxdı? Yəni bu sual yarandı insanlarda. İndi mən bilmirəm, rejissor nəyə görə bunu bu cür göstərdi? Nəyə görə metrodan çıxma səhnəsini metronun qarşısında yox da başqa bir məkanda göstərdi? Amma deyim ki, bu izləyicilərdə bir sual yaratdı hər halda. İndi isə gəlim o məsələyə ki, nəyə görə mən bu filmə 8 ulduz vermişəm? Buna əsas İki səbəb var.
Səbəblərdən birincisi odur ki, filmin rejissoru Elmar Bayramov uzun müddətdir, uzun illərdir ki, Azərbaycanda capoeira döyüş sənəti üzrə müəllim kimi çalışıb. Onun yüzlərlə, bəlkə də minlərlə tələbəsi olub. O tələbələrdən biri də mən olmuşam. Bu filmə 10 ulduz verməməyimin əsas səbəblərindən biri bu olub, çünki mən bu adamı şəxsən tanıyıram. İkinci səbəb, filmə nəyə görə 8-dən daha artıq ulduz verməməyimin səbəbi bundan ibarətdir ki, filmin sonunda 6-7 saniyəlik, hardasa qısa metrajlı mən vəkil rolunu canlandırmışam bu filmdə. Simamı yadda saxlayanlar filmi izləsələr görəcəklər. Buna görə də mən bu filmə həddən artıq yüksək ulduz verməyi düşünmürdüm. Heç bir halda əvvəldən qərarım belə olmuşdu. Çünki əgər mən bu filmə yüksək qiymət versəm, məni azdan çoxdan tanıyan insanlar və yaxud da tanımayan insanlar bu filmi izləsələr, mən orada görsələr, düşünə bilərlər ki, özü bu filmdə çəkilib deyənə bu filmi ancaq tərifləməklə məşğuldur. Ona görə də bu filmə yüksək ulduz verir. Amma bütün bunları bir kənara qoyaq. Bu filmə mən bu səbəblər olmasaydı belə 10 ulduz verməyəcəkdim. Nəyə görə? Filmi izləyən tamaşaçılardan aldığım reaksiyalarla birgə belə demək istəyirəm ki, bu film 10 ulduzluq deyildi. Düzdür, bu film məncə Azərbaycan kinematografiyasında yeni çəkilən filmlər arasında bir yenilik gətirdi. Çəkiliş bucaqlarına görə, döyüş səhnələrinə görə, keçidlərinə görə xüsusilə mən vurğulayıram ki, keçidlər məsələsi Elmar Bayramova məxsus olan bir məsələ olacaq. Məncə rejissorun növbəti filmlərində bu özünü biruzə verəcək və artıq izləyicilər də, yaradıcı insanlar da başa düşəcək ki, bu Elmar Bayramovun dəsti xəttidir. Mən inanmıram ki, onu kimsə təkrarlasın sonra və yaxud da cəhd eləsələr də inanmıram təkrarlaya bilsinlər. Çünki bu xüsusi olaraq Elmar Bayramova məxsus keçidlərdir və bu onun tərzidir. Mən belə düşünürəm. Amma bununla birgə özümə söz verdim ki, bundan sonra Elmar Bayramovun növbəti filmləri olsa, mən orada çəkilsəm, çəkilməsəm, bundan aslı olmayaraq film əgər 10 ulduza layiq görülsə, mən o filmə 10 ulduz verəcəm. Yenə də təkrar edirəm. Bu film 10 ulduzluq deyildi. 9 ulduzluq ola bilərdi və 9 ulduzluq da hesab eləmək olar. Sadəcə olaraq, bayaq qeyd etdiyim səbəblərə görə mən bu filmə yüksək ulduz verməyəcəm heç bir halda. Ən azından bu dəfə üçün, bu film üçün mən bu filmə 9-10 ulduz verməyəcəm. Amma bu o demək deyil ki, bu film keyfiyyətsiz idi və yaxud da həddən artıq keyfiyyətli idi, belə də deyil. Sırf bu filmi tərifləmək fikrində deyiləm, amma layiq olduğundan da aşağı qiymət vermək məncə düzgün olmazdı. Burada biraz da zövq məsələsi var. Ola bilsin ki, siz kinoteatrda bu filmi izləyəsiniz və düşünəsiniz ki, bu film 10-15 ulduza layiqdir. Bu normal haldır. Şəxsi fikrim və bayaq qeyd etdiyim səbəblərə görə bu filmi 8 ulduza layiq görürəm. Bir şeyi də qeyd etməliyəm ki, kinoteatrda izlədiyim zaman və premyerada izlədiyim zaman bu film haqqında tamamilə fərqli təəssüratlar məndə yarandı. Və kinoteatrda filmi izlədikdən sonra qərara gəldim ki, film prokatda olduğu vaxt ərzində hələ bu filmi bir-iki dəfə də izləyəcəm. Bu artıq 100%-dir. Çünki filmin musiqisi, onun ab havası, Azərbaycanda çəkilən filmlərdən fərqlənməsi mənim bu fikrə gəlməyimə səbəb oldu. Tövsiyə edirəm ki, bu filmi siz də izləyəsiniz. İzlədikdən sonra bu videonun altında öz fikirlərinizi paylaşasınız. Ola bilsin ki, müəyyən məqamlar orada olub, mən diqqət eləməmişəm, siz diqqət eləyəcəksiniz. Ola bilsin siz bu filmi ümumiyyətlə 8 ulduza layiq görməyəcəksiniz. Düşünəcəksiniz ki, başdan sonra bir film çəkilir və bu filmə maksimum 5-6 ulduz vermək olar. Bu cür fikirlər də ola bilər. Film 12 plusdur, lakin bu filmi ailəlicə məncə izləyə bilərsiniz. Burada söyüşlər, təhqirlər yoxdur, amma 12 plus olduğunu nəzərinizdə saxlayın. 12 yaşa qədər olan uşaqlarımın filmə getməyi tövsiyə eləməzdim müəyyən məqamlara görə. Baxmayaraq ki, burada 18 plus məqamlar yoxdur. Amma yenə də bunu nəzərinizdə saxlayın. Dostlar, qeyd edeyim ki, film haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimdir. Ola bilsin ki, siz bu fikirlərlə razı olmayasınız, ola bilsin ki, razı olasınız, bəziləriniz məni qınayasınız bu fikirlərimə görə, amma yenə də təkrar edirəm, bunlar mənim şəxsi fikirlərimdir. Siz də bu filmi izləyin və öz fikirlərinizi videonun altında qeyd edin. Nə demədim da, nə yadımdan çıxdı. Və videonun sonunda əsas bir məsələyə də diqqəti cəlb eləmək istəyirəm. Bu filmin treyleri 500,000-dan artıq izləndi. Yəni, indi bəlkə 800,000-dən də artıq izləndi. Sadəcə olaraq, rayonlarda olan şəxslər qeyd edirlər ki, onlar da bu filmə baxmaq istərdilər, amma bu filmi izləyə bilmirlər. Nəyə görə? Mən bu məsələdə kinoteatrlarımızı qınayıram və onlara demək istəyirəm ki, sizə ayıb olsun. Bu aiddir həm Park Sinemaya, həm Sinema Plus-a. Çünki bu kinoteatrların arasında olan və mənə məlum olmayan səbəblərə görə Park Sinemada yayımlanan film
Sinema Plus'ta yayımlanmır, Sinema Plus'ta yayımlanan film Park Sinema'da yayımlanmır. Yani Park Sinema Masallı'da eğer bir filialı varsa, Sinema Plus'un orada filialı yoktu. Sinema Plus'un Gəncədə filialı var, Park Sinema orada yoktu. Film Park Sinema'da nümayiş olunur diye Park Sinema'nın kinoteatr şəbəkəsində. Sinema Plus bunu bildiyimə görə qəbul etmir və girsə saytlarında da baxsa görəsiniz ki, Sinema Plus'da Don Marlioni filmi nümayiş edilmir. Və Facebook'da da bəzi dostlar yazırlar, şəxsi həyatda da deyirlər ki, bu mənfi cəhətdir. Yəni nəyə görə insanlar bunu bütün kinoteatrlarda izləyə bilməsinlər. Mən yenə də deyirəm, kinoteatrlarımıza buna görə ayıb olsun, hər nə problemləri varsa öz aralarında nədirsə səbəb, bunu tezliklə həll eləsinlər və insanlara əziyyət eləməsinlər. Azərbaycan kino industriyasına kömək eləsinlər. Azərbaycanda onsuz da yüzlərlə kinoteatr yoxdur. Siz əgər dünyanın təcrübəsini burada tətbiq eləmək istəyirsinizsə, burada hələ ki o tezdir məncə. Yəni Türkiyədə, Rusiyada yüzlərlə, minlərlə kinoteatr var. Onları özünüzə örnək götürəsiniz və deyəsiniz ki, müəyyən qaydaları burada tətbiq edək, ona ehtiyac yoxdur. Hələ mən satılan biletlərin gəlirinin 60%-ni özlərinə götürüb 40%-ni filmin yaradıcılarına verməyini demirəm. Yəni bu cəhət ümumiyyətlə biabırçılıqdır. Bu cür olması kino sahəsinə böyük bir zərbədir. Bu heç də düzgün deyil. Bu günlük bu qədər. Özünüzə yaxşı baxın. Əgər videonu bəyəndinizsə, onu like edin. Dostlarınızla da paylaşa bilərsiniz. Növbəti videolarda inşallah görüşərik. Hələlik.